Qorxurlar, hökumətdən qorxurlar, çətinlikdən qorxurlar. Nə bilim, bunu tutacaq, tutacaqlar da tutacaqlar da insanları. Bu xalqın işıq yolunu, gələcək yolunu mən dilimizdə görürəm. Pensiya verənlər kimdir? Kim durur başında? Hansı qanun əsasən bu pensiyaları verirlər? Mən onu başa düşmək istəyirəm. Axı, bunu necədir ki, bu belə olur axı? Bunun bir ölkənin bir yəsi var, deməlidir ki, sən nə tər edirsən ki, buna 240 manat verirsən, buna 170 manat. Sizin telekanalların bəziləri Azərbaycan xalqının əleyhinə işləyir. Amma mən deyirəm, Azərbaycan xalqına bir ləkə də o vermişlər. Bunları bağlamaq lazımdır. Bir ölkədə sosial ədalət olmasa, qayda qanun olmasa, cəza olmasa, o ölkə məhv olacaqdır. Azərbaycanda Sovet dövləti dağılandan sonra kapitalizm qurdular. Belə murdar kapitalizm heç Afrikada da yoxdur. İnsanlara üzünü çevirsin bizim məmurlar. Biri torpağı alır, pulunu verir, torpaq alır, ev tikib, təzdən bu uçurur. Mavilərin gəlib burada para keçirməsi, o biyabırçılır. Bir şey deyim sən, Eurovision sənin maaşına bir şey gətirəcəkmi? Yalnız buraya spirt gətirəcək, xəstəlikləri gətirəcək. Sən nə ilə qutlanmaqla, şırlaq atmaqla sən birinci yer tutacaqsan? Siz belə bax, bu qloballaşma deyilən şey var ha. Ona sat Avropa özünü qələt eləmişim mən bunu ortalığa saldım. Mən Azərbaycan xalqının qutuluş yolunu dində görürəm. Mən amma Molla hökumətini də istəmirəm. İndi bizə bazar milləti deyirlər. Bütün dünyanın bazarlarında Azərbaycan xalqı. Və bizim ziyarlarımız da yalan danışır. İnkişaf olsun. Normal ölkə olsun, normal yaşayış olsun, insanların iş yeri olsun, zavodlar açılsın, fabrika, niyə açmırlar bu fabrika? Sivil cəmiyyət qurulsun. Niyə açmırlar?